İnsanın təqvasına təsir edən amillərdən biri insanın danışdığı sözlərdir. Danışdığı sözlər ya insan ruhuna müsbət təsiri var, ya mənfi təsiri var. Gün ərzindəki nə qədər danışırsınız, orta hesabdan təxminən deyək 2000 kəlmə. Hər kəlmənin bir təsiri var. Bir dənə cümlə işlədirsən, o cümlədə 3 dənə məsələn tutaq söz işlədirsən, hər sözünün ruhuna təsiri var. Sözlərdə İxlas var, yoxdur, düşünülmüş sözdür, yoxsa yox, Allah üçün deyilir, yoxsa yox, bəsirətlə deyilir, yoxsa yox, hər sözün öz təsiri var. Hətta söz ola bilər ki, bir dənə o sözü deyərəm, ruh darmadağın olub gedir. Mümkündür, bir dənə kəlməyə. Yox deməli yerdə hə deyərəm, hə deməli yerdə yox deyərəm. Hə nədir ki, iki dənə hərif. Yox deməli yerdə iki hərifdən istifadə edim, bir dənə hə dedim, ruhum darmadağın olub gedər. Əl-Əl-Əsəlamın bir gözəl kəlməsi var, deyib, vallah, and olsun Allaha, ma əra əbdən, mən belə bir insan tanımıram ki, təqvası olsun, amma dilini qorumasın. And olsun Allaha, mən belə insan tanımıram. Təqvası olsun, amma dilini qorumasın. Bu necə təqva ola bilər ki? Yəni, bir adam dilini qorumursa, təqvası yoxdur. Bu, bir mənalı bunu qəbul edin. Nə istəyib danışırsa, bu bir mənalı qəbulun ki, təqvası yoxdur. Həmişə susmaq da vacib deyil. Yerlər var, məqamlar var ki, insan orada susmalıdır. Məqam var ki, orada danışmalısan. Təkcə susmağın tərəfdarı deyil din. Danışmağın da tərəfdarıdır. Sadəcə olar deyil, məqamları tapar da danışar da sus. Amma dinin bizə tövsiyələrindən biri nədir? Tövsiyələrdən biri budur ki, ictimai bir varlıq olduğumuza görə ünsiyyət qururuq biri digərimizlə. Dinin söylədiyi məsələlərdən biri budur. Çalışın, çox danışmayın, çox danışmağa meyilli olmayın. Amma insanlar baxırsan, adına çox danışmağa sanki meyillidirlər və adət eləyiblər çox danışmağa. Və bunun müxtəlif amilləri var. Niyə insanlar çox danışır? Səbəblər var da, yəni mən niyə çox danışıram ümumiyyətdə, sual çıxır bir meydana. Hərdən bir sual vermiş gözümdə, mən niyə çox danışanım? Sual verək, içimizdəkini tapaq ki, mən niyə çox danışan insanam? Məsələn, amillərdən biri-biri nədir, deyim sizə. Adətən danışmaq, öyrətmək mənasındadır. Susmaq, öyrənmək mənasındadır. Adətən insan danışanda nəsə öyrədir, susanda da nəsə öyrənir. Susmaq öyrənmək mənasında olan olduğuna görə adətən insanın içində olan o ego, təkəbbürlük icazə vermir buna ki, sən sus, nəsə öyrən, kimsə sənə nəsə öyrətsin. O kimdir ki, sənə nəsə öyrədir? Aydındır. O içindəki ego ki var insanın, imkan vermir. Çünki bunun zehninə oturub ki, qulaq asmaq öyrənmək idi. Danışmaq isə öyrətmək idi. Bu, belə bir fikir zəhnində yaranıb. Bu, qulaq asanda elə bir ki, kimsə buna öyrədir. Danışanda nəsə öyrədir. Ona görə fikir verirsən, bu xüsusiyyət səbəbi olur ki, insanlar hələ belə danışmağa meyilli olurlar. Görsən, söhbət gedir, bir nəfər danışır, yazıq qəşəyində danışır. İndi yığışıb 5-6 nəfərdə qəşəyində danışır. Bu, bir nəfərin ürəyə götürmür, görür, o danışır, hamı qulaq asır, dördü də qulaq asır, bu da qulaq asır, bu da sıxılır. Xeyr ola, bu danışmalıdır, biz öyrənməliyik. Bir dənə söhbət atdı ortaya. Dəxilsiz söhbət ha, sən dağdan danışırdın, o aydan danışır. Yəni, mən də bilirəm, o təkəbbürlü hissi insanı qoymur. İkinci amil nədir? Niyə insan çox danışmağa meyillidir? İkinci amil ailə məsələsi ilə əlaqələndirmək olar. Ailədə edilən diqqətsizlik. Atən arzu olunmayan uşaqlar olur da. Görsən, deyir, övladı oldu, arzu eləmirdi, da oldu. Görsən, o qədər də ananın övlada məhəbbəti yoxdur, ya məsələn, atanın məhəbbəti yoxdur. Və bu məhəbbətin yoxluğu diqqətsizliyə səbəb olur, uşağa vaxt ayırmırlar. Uşaq get-gedə nə olur? Böyüyür. Danışmağa ki, başladım, istədi söhbət eləməyə, başlayır danışmağa. Bir müddət keçir, daha çox danışır. Niyə çox danışır o uşaq? Diqqəti əl almaq istəyir. Onun axı ehtiyacı var idi məhəbbətə və diqqətə, görə buna diqqət eləyən yoxdur. Bu uşaqda da belə bir fikir formalaşıb ki, mən çox danışsam, mənə diqqət edəcəklər. Başlayır söhbət uzatmağa, nə gəldi danışmağa, uşaq danışır, danışır. Sanki danışmaqla uşaq özünə təsəlli verir. Yəni, mən güclüyəm ha. Çünki o elə başa düşür ki, danışmaq qüdrət nişanəsidir, susmaq zəifliyidir. Mənə bugünəcən vaxt ayırmayıblar, diqqət eləməyiblər. Özümü diqqət mərkəzinə gətirmək üçün hey danışmağa başlayıram. Hələ söhbət eləməyə başlayıram. Kökündə kim durub? Ata-ana durub. Din niyə bu qədər dönə-dönə tapışır ki, övladıva şəxsiyyət ver? Hə,
hərdən iş tapışır övladıva, deyirəm, bunu gətir qoy bura. Din niyə deyir, övladıva ad qoyanda elə bir ad qoy ki, sabah o uşaq o adı deyəndə ona sıxılmasın, atasının ehtiramsızlığı kimi başa düşməsin. Görsün, amma indi kim nəyə baxır, harada, nə kinoda, nə ad gördü, gətirdi, qoydu oğluna, övladına adı. Bir bax gör, nə ad qoyursan. Din deyir, ad qoymağa hətta fikir ver. Hətta müasir psixologiyanın özü belə tövsiyə edir ki, uşağa ümumdə diqqət yetirin. Deyir, məsələn, uşaqla danışdın, sən biraz boyun ucadır, uşaqdaq o. Deyir, sən ayaq üstə o elə boyu balacadaq, yuxarıdan aşağı onunla belə danışma, otur aşağıya. Otur aşağıya başda, ikisiniz də eyni səviyyədə olun, danışın. Niyə? Birinci səbəb nədir? Ona görə ki, uşaq ki görsə, sən onunla eyni səviyyəyə düşmüsən, onda sənin sözünü qəbul eləmək ona rahatlaşacaq. Yoxsa aşağıdan yuxarı sənə baxanda sanki qəbul eləmək istəməyəcək. O insanın fitrətində də sanki qəbul eləyə bilmir. Demirəm, düzdür ya, adətən belədir insan. Deyir, əyil aşağı, o uşaq da görsün ki, sən ona diqqət edirsən, düzdür sənin boyun ucadır, düzdür. O səndən, mən, məsələn, uşaq ondan kiçikdir, amma görür ki, bu ata əyilir aşağı buna görə. Uşağın kiçikliyindən su istifadə eləmir, 100 dəfə uşağıva tapışıracaq ki, bala, məsələn, uşaq gördüm vurma, məzlum gördüm vurma, bir dənə bu əməllə sən ona çox şey başa sala bilərsən. Əyilməklə aşağı, uşaq da görər ki, atam mənə... Fikir verir, atam mənə hörmət edir, mənə diqqət yetirir. Mən gör, hansı həddəyəm ki, atam mənə diqqət yetirir. Üçüncü səbəb nədir? Adətən danışmaqlıq aktivliyi kimi görsənir. Yəni, bir insan o zaman aktiv insandır ki, çox danışır. Cəmiyyət bu ilə bir barışıb. Bir adam susursa, sanki o pasiv kimi görsənir. Yəni, bunun cəmiyyətdə bir rolu yoxdur. Yəni, adətən cəmiyyətdə nəyə fikir verilir? Fəallığa. Fəallığa diqqət yetirilir. Nəticəyə baxmırlar. Yanlış baxışdır. Bir adam çox ora-bura qaçırsa demək fəal insandır, demək qiymətli insandır. Xeyr, belə deyil axı. Nəticə maraqlıdır. Nəticə nədir? Din deyir, əsas nəticədir. Sən çox iş görə bilərsən. Ortada bir şey yoxdursa, bu nədir ki? Yəni, nə xeyri var? Mən 10 ildir gecə namazı qılıram. O gecə namazı fəallığım var da, gecə namazını dururam, qılıram. O gecə namazı mənə günorta vaxtı bir dənə naməhrəmə baxmamağın qabağını almırsa, o 10 il qıldığım gecə namazı mənə verdi ki. Biz fəallığımız böyüyür gözümüzdə. Fəallığımız böyüyür gözümüzdə. Nəticə də yoxdur ortada. Mən 10 ildir tutaq ki, xütbə edirəm. Siz də 10 ildir gəlirsiniz, gəlirsiniz xütbəyə. Adam hərdən biraz görürsən, bərdən biraz gələr, qürcələnər ki, maşallah, heç tərk edəmirəm o cümələri. Əvvəl eləyirdim, indi heç tərk edəmirəm. 5 ildir biri diganaqlı cüməyə gəlib gedirəm. Bu fəallığım var maşallah, bu fəallıq hələ bir şey deyil. Nəticədə görsənəcək ki, fəal nə etmişik biz? İmtihanlarla üzləşəcəksiniz. Həm fərdi imtihanlar, həm ümmətin imtihanları çıxacaq önə. Ümmətin, hamımızın birlikdə imtihanı çıxacaq ortaya. O ümmətin imtihanında necə çıxacaq biz? Baş üstə çıxacaq, yoxsa baş aşağı, onda qiymət verəcək Allah Taala bizə. Mən indi ki, burada əyləşmişəm, sən qulaq asırsan, hələ bu qiymət deyil. Bu fəallıqdır. Nəticəli görsənməyib nədir, nə yerdədir? Allah qiyməti nəticədə verir. Bağban bir dənə ağac əkir. Düzdür, 10 ildə əziyyət çəkir, əkir, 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 qıraqdan da baxır, deyir, əhsən, əhsən. Amma buna o vaxt əhsən düşəcək ki, o ağac qurtdu meyvə verməsin. Qurtdu meyvə verəcəksə, 10 ildə əziyyət çəkirdi. Nə xeyri? Amma qıraqdan baxırsan, deyirsən, nə yaxşı, maşallah. Meyvəsi qurtdudur bunun. 10 ildə danışıram, 10 ildə qulaq asırıq. Nə xeyri nədir, orta? Mənə nə verəcək? Hətta bu fəallıq... Yəni, bütün həyatın insanın bürüyüb, insanların bütün həyatını bürüyüb. Mən məsələn, adı məsələn, futbolda 11 metrdən ki, qol vurulur, bir dənə bir elementar bir misal çəkim sizə. Məsələn, 11 metrdən ki, qol vurulur, ya sağa vurulmalıdır, ya sola, ya ortaya. Üçündən biridir də, ya sağdır, ya soldur, ya ortadır. İndi burada məsələn, qapıcı dayanıb, gözləyir top gəlsin, neynir? Qarşı tərəf sola vurur, bu da bilmir, tullanır sağa. Düzdür, tullandı sağa, tuta bilmədi topu. Cəmaat neyəcək? Deyəcək, alqışda maşallah tullandı. Heç olmasa yenə də əziyyət çəkdi də bu. İndi bu adam yenə də dayanıb həmən qapıda, qarşı tərəf qolu vurur. Yenə sağa vuracaq, bu tullanmır, nə sağa, nə sola. Qınıyıcıq onu. Sən axı bir iş görmədin. Nəticə nə oldu? Məsələn, ortada dayansa da, sağa tullansa da, onsuz da qol oldu sol tərəfdən. Amma biz nəyə qiymət veririk? Biz nəticəyə baxmırıq. Biz baxdığımız nədir? Bu fəallıq elədir, tullandı axır bir yerə. Buna qiymət düşür. İnsanların bütün həyatı bu cümlədir. Çox insanların həyatı belədir. Bir adama o vaxt qiymət verir ki, maşallah görsən, çox bacarıqlıdır, çox iş görür, amma nəticəyə baxan yoxdur ki, nəticədə nə var? Nəticədə nə var? Mən nə qazanmışam?
nə qazanmışam o üstündə. Danışmaq da fəallıq kimi görsənir, aktivlik kimi görsənir. Bunda da o aktivliyə meyil var axı. Görür ki, cəmiyyət aktivliyi qəşəng qəbul edir. Bu da başlayır danışmağa. Nə gəldi danışır, bilmir nə danışır. İnanın ki, bilmir bəzi vaxtlar nə danışır. Hələ danışır. Başlayır söhbət eləməyə. İstəyirsən danışa, o danışsın, sən qulaq asasan. Başqa bir şey istəmir. Loğmanın övladına bir gözəl nəsihəti var, deyir, balam, ya bu nəy, ay mənim əziz balam, qad nədim tu aləl kəlam, vələm əndim ələ sükut. Olub ki, danışmağıma görə peşman olmuşam, amma susmağıma görə heç vaxt peşman olmamışam. Adın danışmağıma görə peşman olmuşam, susmağıma görə yox. Mən balam, adın belə olub vəziyyət, bu cür nə olub? Ona görə deyirlər, çalış, ya sus, qulaq asmağı bacar. Ya da qarşı tərəf sustu, səndən savadlıdırsa, onunla şərait yarar, sual ver, sənə cavab versin. Nəsə öyrən, hər halda öyrən. Həm danışanda öyrən, həm qulaq asanda öyrən. Qarşı tərəf susub da danışdır ki, danış, nəsə öyrənəsən. Hədislərdə var, əl-elmu xəzain, elm bir xəzinədir, miftahu əs-sual. Onun açarı sual verməkdir. Sualla xəzinənin qapısını açın, sualla xəzinənin qapısını açın. Əl-ələs-salamın xüsusiyyəti buydu, Peyğəmbərin yanında oturanda. Ya Peyğəmbər danışardı, əl-ələs-salam qulaq asardı. Peyğəmbər susanda əl-ələs-salam sual verərdi, qarşı tərəf danışardı. O üçüncü xüsusiyyət. Dördüncü amil nədir? Niyə insan çox danışır? Savadsız insandır, bir şey bilmir. İki dənə oradan iki kəlmə eşidib, üç dənə buradan iki kəlmə eşidib, biraz da elmi kəlmələr eşidib, belə də elmi danışa da bilmir ha. Gündə ədəbi danışır adamdan başlayır, elmi kəlmələrdən istifadə eləmi. 2-3 dənə kəlmə eşidib, o da ağızdan. İndi 2-3 dənə kəlmə eşidib, ürəyi partlayır, siz çıxartsın bu sözləri ortaya. Qırağdan da buna alqış desinlər ki, maşallah, sən nələr bilirmişsən? Başlayır danışmağa. Başlayır söhbət eləmək. Məsələn, sinifdə görmüşsünüz, şagirdlər bəzi vaxtlar sual verirlər müəllimə. Sualı sual xətrinə verirlər. Niyə sual verir müəllimə? Çünki mən nəsə sual verdim, nəsə bilirəm ki, sual verdim sənə. Heç inanın, sualın özünü dərk eləməyib. Mən özüm dəfələrlə görmüşəm, altdan sual verirlər. Mən baxıram, heç qarşı tərəfə sualı fikirləşib, bir. Nə də sualın cavab verəm ona qulaq asır. İnanın ki, qulaq asmır. Mən cavab verə-verə bu ikinci sual fikirləşir ki, sual verin buna. Qırış, sən mənə qədər birinci sual vermişsən, nə qulaq asın. Qoy cavab verim, qutarım, ikinci sualı ondan sonra fikirləş. Yoxsa əks təqdirdə sənin nə xeyir olacaq buna? Savadsız insanların xüsusiyyətidir. Çox danışmaq, gücün sərf eləyir danışmağa. Beşinci kimdir? Hədəfsiz insanlardır həyatda, çox danışan insanlar. Məqsədsiz yaşayır. Əgər bir insanın məqsədi olsa, bütün zikri fikri məqsədində olar. Neyim ki, gedim məqsədimə çatım. Məqsəd yoxdur, bilmirəm niyə yaşayıram, heç bilmirəm niyə yaranmışam. Heç bilmirəm niyə işləyirəm, niyə qazanıram, niyə xutbəyə qulaq asıram, niyə xutbə eləyirəm. Niyə gəlmişəm məcidə, niyə filan yerdəyəm, bulan heç birini bilmirəm. Sual versin, mən bilmirəm. Qınama məni, indi məsələndirəm, nə onun adından. Məqsəd yoxdur, ona görə ki, bu məqsədsiz yaşayan adam üçün heç nəyin fərqi yoxdur. Heç nəyin mənası da yoxdur. Bir nöqtə yoxdur ki, o nöqtəyə vursun. Qutardı, getdi. Məqsəd ki, yoxdur, ona görə görsən, deyir, həmişə fikir vermişsə elə adamlara, necə eləyək, vaxt getmir, vaxtı necə öldürək. Ha, necə vaxt getmir, sən bu qədər işsiz adamsan, bəkar adamsan ki, vaxt öldürmək istəyirsən. İnanın ki, hərdən Allah şahiddir insan, məsələn, ruhanilərdən soruşun, deyilə 24 saat adama o qədər az gəlir. Adam bilmir neynəsin ki, istəyirsən kimsə vaxtından götürürsən özvə, biraz da vaxt əlavə olunur ki, bir iş görə biləsən. Adam necə baxırsan, bir, məsələn, bu kitabı oxumaqsa, o kitabı oxumaqsa, görürsən ki, çatdıra bilmirsən. Misal çəkirəm də, elə insanlar var həyatda. Ürəyi sıxılır ki, niyə vaxtım azdır? İnsan da var, deyir, niyə vaxt getmir? Yatır, 2 saat yora durdu, yenə də vaxt getmir. Saat elə, axşam olmadı qardaş, bu haçın olacaq axşam? Axşam gəlir, yata da bilmir, gün ortanı yatır. Həyat deyil, məqsədsiz insandır. Sonra neynir, bir dənə dostuna zəng edir, haradasan, filan yerdə, çayxanada oturmuşsan, gəlirəm. Gəldi çayxanada, bir 2 saat, 3 saat orada. İndi boş-boş söhbətlər, o güldü, bu danışdı, axşam dövə qutardı. Həyat bitdi, 24 saat bitdi. Çox danışan insanlar, məqsədsiz yaşayır, bilmir həyatda niyə yaşayır. Ona görə də boş-boş danışır bütün gün. Gələ insan məqsədi olsun. Dinin tapışırığı nədir? Dinin tapışırığı budur, çalış, danışanda elə danış ki, az danış, mənalı danış. Əl-ələs-salama dillər gözəl cümlə nədir? Əl-ələs-salama bir dənə sözünü deyim sizə. Dedi, qəllə və dəllə, az olsun, mənalı olsun.
Sözə baxın, özü də azdır ya. Qəllə və dəllə. Ərəb dilindəki bu dedim sizə, 5 dənə hərifdən ibarətdir. Qəllə və dəllə. Az olsun söz, mənalı olsun söz. 2 saat danışmaqla deyil. Adam var gələr sənə 2 saat danışar, 2 saat danışdı, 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 danışdı. Axırda qutardı, qutarandan sonra sənə qayıdır, düz danışdım yoxsa yox. Sən bir dənə kəlmə desən, yox. Sənin bu bir dənə yoxun, o ki 2 saat danışırdı, 500 dənə kəlmə istifadə eləmişdi. Allah qatında bu bir dənə yox, 3 hərif, o 500 dənə kəlmədən qiymətlidir. Niyə? Çünki sən yox deyəndə düşündün, dedin, bu amma boş-boş danışdı, getdi. Aydındır? Allah mənim boş yaratmayıb ki, mən bekar adam deyiləm, boş-boş danışam. Sözü gəlir, fikirləşim ki, bu söz mən danışacağım, bir anlıq diyana biləyim də, bax, nə deyirəm sizə? Bir danışmaq istəmirəm, bir dənə deyim özümə, bir dəqiqə deyən da, nə olub axı? Ona buna demirik, bir dəqiqə deyən mən danışım, hərdən bir dəfə də özümüzə deyək, bir dəqiqə deyən da. Niyə danışırsan? Məqsədin nədir? Sözün canı nədir? Özün özlə sual, amma biraz incimiyim məndən, doğrudan cavabını tapaqa, yəni yozmayaqın. Niyyətin pakdir, belədir, ixlasla deyirəm. Doğrudan görə ixlasdır, yoxsa yox. Allah üçün danışırıq, yox. Səmimi, yoxsa yox. Adətən normalda insan kişilərə aiddir. Kişilər adətən gün ərzində 2000, 3000 kəlmədən istifadə edirlər. Gün ərzində 2000, 3000. Qadınlar adətən hamısına şamil eləmirəm, birdən qəlblərinə də deyməyim. 6000, 8000 arası qadınlar danışırlar, kəlmədən istifadə edirlər. Adətən, aynı qadın da var maşallah, görsən elə diqqətlidir. Heç, məsələn, çox danışmağa meyilli deyil, həm demir, amma danışmaq da yaxşı şey deyil, xanım var, dərs deyir, izah verir, xanım var ki, məsələn, neysə başı salır, bunlar danışmaqlar, hamısı xanımlar, eşidin, yaxşıdır, amma baxın, görün, nə danışırsınız, bu bir. O, adətən ki, 8000 dənə kəlmə danışır, adətən. Ona görə kişi ilə qadın bəzi vaxtlar bir-birlərin başa düşünür. Fikir verin, məsələn, kişi gəlir evə, düzdür. Qadın, məsələn, bir dənə söz deyəcək, uzadır söhbəti, bəzi vaxtlarda, hə? Məsələn, neçə saat evdə deyilsən, harada idun, neynəmsən, belə, helə, harbəs, niyə gec gəldin, açsan, yoxsa yox, bir dənə kəlmə kişi qaydıracaq, bir kəlmə. Çünki o norması bir dənədir. Düzdür? Amma öbürsü, məsələn, uzatdı söhbəti, getdi, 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 çıxdı hara. Ona görə kişi ilə qadın bir-birini başa düşə bilmir. Neynəməlidirlər? Allah uzaq eləsin, o gündəki məsələn 8000 kəlmədir, qadın belə deyək də, səhərdən axşamacaq heç kiz adam tapmayıb danışmaq, yığılıb qalıb. Kişi də qayıdır evə, bu 8000 danışmalıdır, yoxsa yox, bu neçimiz 6000 danışmalıdır. Kişilər gəlib başa düşəcəsə onları, onların tələbatı başqadır, bunları niyə danışıram? Mən hərdən belə danışıram ki, sizin zeyninizdə bu foto yaddaş kimi qalsın, onları başa düşün, adətən belədirlər, onlar çox danışmağa meyillidir, adətən. Yaxşı, pis sözü demirəm, nə olar ki, insandır da. İnanın ki, kişi də var bəzi vaxtlar, o qadını qoyun kənara qoyun. Kişi var məsələn gün ərzində nə qədər danışır, baxırsan ilah adam ürəyə ağrıyır, o qədər danışmaq olmaz ki. Yəni bu kişilərə də aid. Orada gələk kişi ilə qadın bir-birini başa düşsün. Başa düşsün ki, mən evə qayıdanda bu çox mənə sual verəcək, indən özü hazırlamalsan. Evdə problemlər çıxmamaq üçün hazırla. Bu çox kəlmələrdən istifadə edəcək, mən az kəlmələrdən. Biraz balans yaratmalısan, sən kimindən biraz qaldırmalısan, 4000-ə o da biraz düşsə kimində biraz balans yaranacaq. Bunlar alınmasa yoxsa balans yaranmayacaq. Aydındır fikrim sizə. İnsan gələk diqqətli olsun, o gün ərzindəki 3000 kəlmə çıxacaq, 4000 kəlmə ki sinəsindən çıxacaq, müğayət olsun ki, hər kəlmə ki mənim ruhuma təsir eləyir, onlardan müğayət olmalıyam.